Əziz Azərbaycan əskəri, əziz əskərlər, zabitlər, generalar. Mən sizin hamınızızı səmimi qəlbdən salamlayıram və sizinlə bu günkü görüşümdən böyük məmnunluq hiss edirəm. Mən bu gün sizin məktəbinizin bəzi hissələri ilə tanış oldum. Bəzi siniflərdə oldum. Dərs verən zabitləri dinlədim, gənc kursantları dinlədim. Bunlar məni sevindirdi, sevindirdi, ona görə ki, burada artıq yüksək səviyyədə hərbi təhsil təşkil olunubdu. Biz bununla qane ola bilmərik. Əldə olunanlar bizim böyük işimizin, müstəqil dövlətimizin gələcəkdə daha da güclü ordusunun yaranmasının ilk addımlarıdır. Azərbaycanın dövlətinə, müstəqilliyinə sədaqətli olmayan adam, xalqa xidmət etməyi özünə şərəf kimi qəbul etməyən adam silahlı qüvvələrdə xidmət edə bilməz. Ordumuzda olan zabitlərin biliyinin, hərbi peşəsinin təkmilləşməsində qardaş Türkiyə Respublikasının və onun çox şanlı şöhrətli ordusunun nümayəndələri bizə daim yardım edibdir bu gündə yardım edir. Tuttuğunuz bu yolda sizə uğurlar arzulayıram. Məktəbi bitirdikdən sonra orduya gedəcəksiniz. Ümidvar olduğumu bildirmək istəyirəm ki, siz orduda hər bir hissədə daha da yüksək peşəkarlıq səviyyəsini təmin edəcəksiniz, daha da sağlam ab-hava yaradacaqsınız, daha da sağlam mühit yaradacaqsınız.